Biz bir ölər, mindirlərik. Bu şعار özünü artıq bütün tağımlılığı ilə doğruludu. Şəhidlərimizdən daha birinin övladı dünyaya gəlib. Vətən müharibəsinin şahidi Məhəmməd Osmanovun ruhu indi daha da şaddı. Vətən müharibəsinin şahidi Məhəmməd Osmanovun oğul övladı dünyaya gəlib. Mingəçir şəhər mərkəzi xəstəxanasında dünyaya göz açan şəhidimizin övladı evinə yola salındı. Şəhid Məhəmməd Osmanovun döyüş yoldaşları körpəni qolları üzərində cəzzdirdilər. Bizim şəhidlər bizim ürəyimizdə ömür boyu qalacaqdır. Bizim başucalığımızdır. Bu sadların burada yaşamağımızın, bu ayaqda durmağımızın onlara borcduyuq. Neçə şəhid versək də onların yerinə övladları anadan olur. Bu da ermənlərə bir göz dağıdır. Ermənlər sevinməsin ki, biz azalırıq. Biz daha da çoxalırıq. Bir şəhid veririksə, 1000 övlad qazanırıq. Şəhidin ailə üzvləri bu ilahi hikməti qürurla qarşılayırlar. Yeni doğulan Məhəmməd Xəlil şəhidin ikinci övladıdır. Şəhidimizin həyat yoldaşı deyir ki, iki övladını Məhəmmədin adına layiq şəkildə böyüdəcək. Ömrüm boyuca çalışacağam ki, şəhidimə layiq övladlar olsun. Onun adını həmişə uca tutacaqlar övladlarım, buna əminəm. Şəhidlər bir ölərlər mindirələr. Oğlum mənimçi yaşayır. O vaxt ölərdi ki, evlad olmaya idi. Mən şükür eləyirəm. Şükür eləyirəm ki, nəvəm var. Oğlum dirildi. Söz vermişəm ki, ağlamayacağam. Şəhid Məhəmməd Səymuroğlu Osmanov 1994-cü ildə Ağdaşın Ərəb Bocağı kəndində anadan olub. Məhəmməd 2018-ci ildən Azərbaycan ordusunda müddətdən artıq hərbi xidmət qulluqçusu kimi çalışırdı. Vətən mübarizəsində onun döyüş yolu Kəlbəcərdən başlayır. Bir neçə gündən sonra suqovşan istiqamətində gedən döyüşlərdə iştirak edir. Məhəmməd Ötəlin sentyabrın 30-da şəhid olub. Bəhruz Musayev, Daşqın Abdullayev, Elşən Əhmədov, Mingəçəvir